Azərbaycanlı əsirlərə işgəncə verərək müxtəlif cinayətlər törədən erməni quldurlarının məhkəməsi başlayır. Ermənistan vətəndaşları Ludvik Mkrtıçyan və Alyosha Xosravyanın cinayət işi üzrə digər şəxslərin cinayətkar əməllərinin ifşa olunaraq məsuliyyətə cəlbi istiqamətində kompleks tədbirlər davam etdirilir. İstintaqla müəyyənləşib ki, Ermənistan rəhbərliyinin qanunsuz göstərişləri ilə dinc Azərbaycanlı əhaliyə qarşı törədilmiş çoxsaylı cinayətlər nəticəsində yüzlərlə Azərbaycan vətəndaşı, o cümlədən uşaq, qadın və qocalar erməni əsir və girovluğunda dözülməz işgəncələrin qurbanı olub. Ermənistan vətəndaşı Mkrtıçyan Ludvik Mkrtıçyoviç Azərbaycanın Dağlıq Qarabağ bölgəsində yaşayan, habelə Ermənistandan gəlmiş millətçi ermənilərdən ibarət yaradılan silahlı qrupların fəaliyyətində iştirak edib, onlarla qabaqcadan əlbir olan bir qrup şəxs halında cinayət əlaqəsinə girərək 1991-ci ilin iyul ayında Xocalı şəhəri yaxınlığındakı Ballıca adlandırılan meşədə girov götürüb qanunsuz olaraq azadlığı məhdudlaşdırılan Azərbaycan vətəndaşına, habelə 13 sentyabr 1999-cu il tarixdə Goranboy rayonunun Tapqaraqoyunlu kəndi ərazisində girov götürülərək İrəvan şəhərinə gətirilib. Həmin şəhərdə yerləşən hərbi hissələrin birində qanunsuz saxlanılan mülki şəxsə Ermənistan xüsusi xidmət orqanlarının əməkdaşları tərəfindən sorğu-sual edilən zaman tərcüməçi kimi iştirak edərkən işgəncə verib. İstintaqla Ludvik Mkrtıçyan tərəfindən daha 11 nəfər əsir götürülüb. Azərbaycan vətəndaşının müxtəlif vaxtlarda Xocavənd və Ağdərə rayonları ərazisində, Şuşa həbsxanasında və İrəvan şəhərində qanunsuz saxlanıldığı yerlərdə döyülərək müxtəlif xarakterli işgəncələrə məruz qaldığı və Müdafiə Nazirliyinin N saylı hərbi hissəsinin hərbi qulluqçusunun avtomat silahdan atəş açılaraq öldürüldüyü müəyyənləşib. Aparılan istintaq tədbirləri nəticəsində Ludvik Mkrtıçyanla birlikdə azərbaycanlılara qarşı amansız rəftar edərək onlara işgəncələr verən Ermənistan vətəndaşı Xasrovyan Alyosha Aramayisoviçin də cinayətkar əməlləri ifşa olunub, onun 5 nəfər azərbaycanlıya əsirlikdə olduqları müddətdə işgəncə verməsi, onlarla qəddar rəftarı və digər və qeyri-insani əməlləri müəyyənləşib. Ludvik Mkrtıçyan və Alyosha Xosravyan Cinayət Məcəlləsinin işgəncə, müharibə qanunlarını və adətlərini pozma, qanunsuz silahlı birləşmələri yaratma və digər maddələri ilə nəzərdə tutulan cinayətləri törətmələrinə əsaslı şübhələr müəyyən edildiyindən barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə digər şəxslərin cinayətkar əməllərinin ifşa ediləri məsuliyyətə cəlbi istiqamətində kompleks tədbirlər davam etdirilir. Baş prokurorluq bəyan edir ki, Ali Baş Komandan İlham Əliyevin tapşırıq və tövsiyələrinə uyğun olaraq törədildiyi vaxtdan asılı olmayaraq sülh və insanlıq əleyhinə müharibə cinayətləri törətmiş şəxslərin cinayət məsuliyyətinə cəlbi təmin ediləcək.